Amma necə eləsin? Necə eləsin insan sübh namazını qəzaya verməsin? 9 dənə şərt deyirəm sizə, bunu yana bitirirəm. Neyləsin insanlar? Mənə çox xəbər göndərmişdi, ona görə bu mövzunu yazdım. Sübh namazını qəzaya verməyək, neyləyək? Birinci şərti budur. Axşam yatanda yəqin alında yat ki, mən 100% sübh namazına duracam. Yəqin, psixoloji bir şeydir. Bas sənə elə bir səhər durub getməlisən başqa ölkəyə, bileti də alıb qoymuşsan, axşam necə yatırsan? Axşam elə yatırsan ki, süpə durmalıyam mən. Heç özün elə birdən ayılırsan ayağa. Heç yorulmaq da yoxdur, elə yerindən qalxdın, getdin. Niyə? Psixoloji beynində oturub ki, mən 100% getməliyəm, 100% oyanmalıyam. Bu oturdu sənin zeyninə. Mən gecə bax bunu fikirləş. Mən sübh vaxtı 100% qalxmalıyam ayağa. Bu işi gör, qalxacaqsan. Birinci şərt. İkinci şərt. Elə ki gözlərini açdın, azam verilib. Gözünü açdın. Nə bağlı deyəsən ki 5 dəqiqədə yatın. Gözünü açdın, qalx ayağa. O 5 dəqiqəni yatdın, qurtardı, getdi. Birinci 5 dəqiqə, ikinci 5 dəqiqə istəyəcək. İkinci 5, üçüncü 5. 10 dəqiqə, 20 dəqiqə, yarım saat sübh namazı getdi qəzaya. Alimlərdən biri deyirdi, əxlaq ustadlarından biri deyirdi, sübh azanı verildi, dostundan danışırdı. Deyir, o dostum deyir, sübh azanı verilən kim durquzduq. Gözlərin açdı, dedi, dur namaz qıl yanındakilər dedi. Dedi, qoy 5 dəqiqə yatım duraram. Deyir, yatdı. Amma bir dənə yuxu gördü. Deyir, yolunu gördüm yuxuda, həmən o yatan deyir. Yuxuda gördüm ki, gedirəm yolundan. Yanımda da bir dənə böyük bir dənə heyvan gedir. Hər ləhzə gördüm o böyük heyvan balacalaşdı. Get-gedə balacalaşır, get-gedə balacalaşır, get-gedə, get-gedə xırdalaşdı, axırda yox oldu. Yox olan kimi mən gözlərimi açdım, gözlərimi açan kimi gördüm gün çıxıb. Başa düşdüm ki, Allah demək istəyir ki, sənin üçün sübh azanın vaxtı ki, daxil oldu, böyük neymət hazırlamışam. Hər 5 dəqiqə getdiyicə azalır, azalır, azalır. Elə ki, gəldi, lap axıra düşdün, lap xırda qalır. Elə ki, gün çıxdı, o xırda da gedir. Mən dərk edim, Allah mənimlə danışır. Allah mənə başa salmaq istəyir. Gözlərini açdın, ayıl, qalx ayağa. Üçüncü şərt. Bu Ayətullah Behçətin tövsiyəsidir. Deyir, sübh namazına qalxmaq istəyirsinizsə, istəyirsiniz Allah sizi qaldırsın, obrisi namazları əvvəl vaxt qılın. Əgər 4 dənə namazı əvvəl vaxt qılsaq, sübh namazda Allah bizi ayıracaq. Bu üçüncü şərt. Dördüncü şərt. Həyatımızı nizamlayaq on. Tez yatmağı bacaraq on. Axşam 2-yəcən, 3-yəcən orada burada oturub, ömrü boş yerlərə sərf eləməyəyün. Onu ilə otur, oyna, bunu ilə otur, yazış, xüsusilə də haram yazmaq, naməhrəm naməhrəmlə yazışır, sonra istəyir sübh namazını ayılsın, qalxa bilmərsən, alınmaz da. Sübh namazı böyük neymətdə, Allah verməz ona. Gözü məsələn baxır sosial şəbəkələrdə haram şəkillərə, özünü aldada baxır, niyyətin pakdır, ayılmayacaq. Evdə oturub televizorun qabağında televizoru yandırıb bağışlayız məni bu ifadəyə görə haram musiqi, haram şəkillər ona baxa, buna baxa. O insan gözünü aça bilməz ki, o gözləri bağlanıb, zəncirlənib. Axşam tez yatmağı bacarsan insan, gecə 2-də, 3-də evə gəlməklə deyil, nizamlı yun yatmağısı. Həyatınızı nizamlı yun, necə gəldi eləməyin, gecə 2-də, 3-də yatmaqla qalxa bilməyəcəksən, oyana bilməyəcəksən, gecənin ən yaxşı vaxtını yatmırsansa, o vaxt ki Allah tapışırıb ki, o vaxtda yorğunluq çıxar, o vaxtı gələk yatasan, gecənin bir miqdarını oyanasın. Onu eləməsə insan alınmayacaq. Beşinci şərt, axşam çox yiyib yatmaqla insan sübh namazına qalxmaz. Bunu elm də sübut edib, insan ki çox yedi, yuxu gətirər. Fikir vermişsiniz, çox yiyəndə insana yuxu gəlir. Yuxu da gəldi, artıq yuxu gələr. Görsən, ayılmaq istəmək, elə hey yatmaq istəyir. İnsan var, 8 saat yatır, 9 saat yatır, 10 saat yatır, yorulmur. İstəyir, elə hey yatsın. Bu həyat deyil, valla həyat deyil. Adam gün 10 saatin məqər yatar. Hayıfdır o 10 saat yatmaq. Alimlər narahat olurdu yatanda ki, gedir ömür. 10 saat yatmazlar. Axşam çox yeməsin. İsa Peyğəmbərin sözü var, deyir, ey bən İsrail, az yiyin. Az yiyin. Çünki yeməyi çoxaltsa, yuxu çoxalar. Yuxu çoxaldı, namazdan azalacaq. Yatmamışdan 2 saat qabağa yeməyi saxlayın. Hədə tibbi nöqtə nəzərdən sizə deyirəm. Yatmamışdan 2 saat qabağa yiyin, yatın.
Yiyib o an yatmayın. O sizə böyük yuxu gətirəcək və yorğunluq gətirəcək. O səbəb olacaq ki, siz qalxa bilməyəcəksiniz yuxudan, biz qalxa bilməyəcəyik yuxudan. Bu 5-ci şərt. 6-cı şərt nədir? Gecə yatmamışdan qabaq tövbə eləyin. Tövbə eləyin. Çünki günahın xüsusiyyəti budur. Günah adamın ayağını o qədər zəncirləyir ki, qalxa bilmir yerindən. Az olub ki, insanlar mən eşitmişəm dəfələrlə deyirlər. Deyir, açmış ana gözlərimi, vallah qalxmaq istəyirəm, qalxa bilmirəm. Yerimdən durmaq istəyirəm, sanki tutublar əllərimdən, deyirlər, qalxma. Məsumlardan birinə deyirlər, gecə qalxa bilmirəm. Dedi, qəyyədət ki, zunubu ki, günahların elə zəncirləyib səni ki, ona görə qalxa bilmirsən. Ona görə axşam yatmamışdan qabaq, tövbə eləyin, yatın. Gün ərzində nə günahlar eləmişik, tövbə elə yat. Bu 6. 7-ci üzrxahlıq eləm xanımlardan, kişilərdən, qüsürlü şəkildə yatmasın, nə kişi, nə qadın. Qüsür gəlib boynuna geçsin, qüsürlü erisin, ondan sonra yatsın. Çünki qüsür verməmiş yatırsa, napak halda yatır. Napak halda olanda Allah ondan ünsiyyət qurmaz ki. Ona görə getdi. Xüsusilə də dəstəmaz alsın, yatsın. Dəstəmaz alsın, yatsın. 8-ci şərt də budur ki, çalışsın, ailəsinə tapışırsın. Kişi həyat yoldaşına, həyat yoldaşı kişiyə. Ki, sən oyan, mən oyat. Mən oyanım, sən oyadın. Övladlarını tapışırsınlar, övladlarını oyatsınlar. Ailə bir yerdə qalxsın namaza. Nə gözəl. Daha məsələn, kişi 2 gündür qadını oyadır, sabah istənə deyəsin, onsuz da sən oyanmırsan, bundan sonra mən səni oyatmayacağım, ya qadın deyə kişiyə ki, mən səni bığada oyadıram yuxudan, sən durmursan süper, mən səni bundan sonra oyatmayacağım, bu sözləri qoysun kənara, Quran-ı Kerimdə ayədir. Və əmur əhləkə bis səlat və səbir, ailəvi namaza dəvət elə, əmr elə və səbirli ol. Səbir fəldən vermir. Deyirlər, bu ayı nazil olandan sonra Peyğəmbər qalxardı, gələrdi xanım Zəhra əleyhissəlamın evinin qapısında dayanardı, qapını döyərdi, ondan sonra çağırardı əhl-i beyti, ondan sonra Əhzab surəsi 33-cü ayəni oxuyardı, qapıda çıxıb gedərdi. Ailəvizi oyatmaqdan narahat olmayın. Bir dəfə indi olar, yorulma, qaldırayaq. 9-cu da budur, nə ki qurmusan, ki o zəng çalacaq, oyanacaqsan, onun yanına qoyma. Biraz da uzağa qoy ki, heç olmasa yorğunluğa görə gedib qalxacaqsan ayağa, geyim, onu söndürəsən heç olmasa. Namaza da görə qalxmasan, onu söndürmək üçün qalxacaqsan ayağa. Gedib onu söndürəndə biraz yuxu qaçacaq. O anda da namazı qılarsan. Bunlar oturub fikirləşmişəm, neçə vaxt fikirləşib nə yazım, bunları yığdım bir yerə. Sübh namazını istəyir, üstə qəzaya getməsin, bu 9 dənə şərt. Əməl eləsin inşallah qəzaya getməz.